Salam dəyərli izləyicilər, bu videoda siz ədəbiyyatdan situasiya suallarını tanışılacaqsınız. Güvən nəşriyyatının sınaq 7-si. 9, 10 və 11-ci sinflərin mətn situasiya sualları üçü də eynidir. Həm mətn suallar, həm də cavablar eynidir. Ona görə üçünü birlikdə deyəcəm. Mətn oxuyub, mətnlə tanış oldunuzsa artıq suallara keçid alırıq. Əsərdə dövrün hansı problemi öz əksini tapmışdır deyib, mətnə əsasən cavab verəcəyin ki, 1. İnsanların cahilliyi, 2. İnsanların kitablardan uzaq olması, qısa yazıram kitablardan uzaq olması, 3. Mollaların insanlara təsirini qeyd etmək olar. 4. Əlavə də qeyd etmək olar ki, mollaların insanları avamlığa sürükləməsi. Bu və buna yaxın fikirlərdən yaza bilərsiniz, doğru hesab olunacaqdır. Növbəti sual, Mirzə Fətəli obrazının xarakterindəki başlıca xüsusiyyətlərdən ikisini yazın soruşur. Qeyd etmək olar ki, 1. Gələcəyə inanlıdır. 2. Nikbindir. 3. Dəyər verməyi bacarır. 'Qayğı keçdir' yazsaq da uyğun olar. Bunlardan ikisini və buna yaxın variantları yazsaq doğru hesab olunacaqdır. Soruşur ki, mətnin əvvəlində kursivlə verilmiş hissə nə adlanır? Bildiyimiz kimi, əsərin əvvəlində əhvalat vaqe olur Tiflisdə, Mirzə Fətəlinin evində. Mirzə Fətəli əyləşib yazı stolunun dalında daxil olur. Kitab bağlayan şəxs belə bir hissə verir. Bu, bilirsiniz ki, dram əsərlərində remarka adlanır ki, bunu bura yazırıq, remarka. Ondan hansı növ əsərlərdə istifadə olunur, soruşulur. Bildiyimiz kimi, dramatik növdə yazılan əsərlərdə. Ondan nə məqsədlə istifadə olunur? Onlar uzun olacaq deyə bura yazmıram. Aşağıda öncədən qeyd etmişəm. Onları da sizi tanış edeyim. Belə yaza bilərsiniz. Müəllif remarka vasitəsilə hadisələrin hansı şəraitdə gedəcəyini, personajların davranışını və xarici görkəminin xüsusiyyətlərini səziləndirmək məqsədlə istifadə edir. Biri bu ola bilər. Və yaxud da ki, müəllif remarka vasitəsilə rejissorlara və aktyorlara öz göstərişlərini verir, bunu da yazmaq olar. Və eləcə də müəllif remarka vasitəsilə səhnədə hansı cəhətlərin nəzərə alınmasının vacib olduğunu rejissorun yadına salır və s. bu və ya buna yaxın digər fikirlərinizi yaza bilərsiniz. Bu qədər.